Vural, elə bilirəm sənin 16-17 yaşın var, elədir yoxsa? Xeyr, 20 yaşım var. Maşallah. Əslin Ağdamlı. Bəli, Ağdamlıyam. Elnurun Zeynalovun. Əməkdar artist Elnur Zeynalovun bacısı oğluyam. Və təyyar müəllimin. Və bəli, Respublikamızın əməkdar artisti, Milli Konservatoriyada mənim müəllimim. Buradan da hər ikisini salamlayıram. Mənim müəllimimdir Milli Konservatoriyada. Hal-hazırda 3-cü kursda təhsil alıram. Xanəndəlikdən. Bəli, sol oxuma xanəndəlik. Çox gözəl. Bugün də gözəl ifa təqdim edəcəksən. İnşallah. Deyir Zaur müəllim, səsin bir balaca düzəlməlidir. Çünki, amma səs dəyişmə olur neçə yaşdan sonra? Bəli, oğlanlarda mutasiya dövrü olur. İndi baxır da, hər bir kəsdə bir cür olur. Da, bir yaşda baş verir. Hal-hazırda mən fikrimi sırf təhsilə, ali təhsilə yönətmişəm. Hal-hazırda həm muğamlarımızı mənimsəyirəm, həm də digər fənləri örgənirəm. Səsim hələ ki tam formasına düşməyib. İnşallah yaxşı olacaq. İnşallah. Qəşəng oxuyacaqsan. Buna bərbaşdan söz ver. Çox sağ ol. Biz qısara edək. Qısaradan sonra qardaşın ifası ilə qayıdış edəcəyik. Qısaradan sonra. Mal dövlət şirindir dünya malıdır, öləndə yurdunda qalanın ola. Mal dövlət şirindir dünya malıdır, öləndə yurdunda qalan ola. Tabutun önündə azan çəkənin bir də son laylanı çalanın ola. Binli bərəkətli duzdan çörəkdən, ay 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 ay. Binli bərəkətli duzdan çörəkdən, ehsanın bol olan halal əməkdən. Təşrifsiz deyilə amin ürəkdən, səni sən tək yola salan olan. Səxa, səxavətdə yadda qala sarayəmə. Səxa, səxa, səxavətdə yadda qalasan, öləndən sonra da diri olasan, adın çəkiləndə rəhmət alasan, qəbrini yadına salanın ola. Elinin yurdunun dərdi qəminə, yanan oğlanların qadasını alın. Cəfası, ey vəfası bu saldəminə canan, deyən canan qadasını alın. Ata, ay, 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 ay,
Ata nəsiyyəti, ana zəhməti, qardaş etibar, bacı isməti. Ey dosta sədaqəti, elə hörmət deyil. Hər duyan oğlanın qadasını alın. Arazam kürəbədən, bülbüləm gülbəbəndə. Arazam kürəbədən, bülbüləm gülbəbəndə. Dindirməyin qəmiyə, bir şirin dinləbəndə. Dindirməyin qəmiyə, ay balam, bir şirin bir şirin dilabana.